Salam əziz və dəyərli kanal izləyiciləri. MHM riyaziyyat məsələləri kitabından izahlara davam edirik. Mövzumuz iş və hovuz məsələləri, çalışma 66. 65-ə kimi izah vermişdik keçən video izahda. 66-da görə nə yazır? Yazır ki, Məmməd divarı 40 günə suvaq çəkir. Murad isə bu işin öhdəsindən 10 günə gəlir. Onlar birlikdə divara neçə günə suvaq çəkərlər? Divar, yəni iş nə qədərdir? İşin e, miqdarını bir müəllimizə görə elə götürürük ki, həm 40-a, həm də ki 10-a bölünmüş olsun. 40-ın özünü də götürə bilərik, fərq etməyəcək. Təkcə 40 olsun. Demək ki, 40 kvadratlıq bir divardır. 40-dırsa, o zaman əgər Məmməd divarı 40 günə suvaq çəkirsə, 40-ı 40-a bölsək, hər gün 1 kvadratın suvaq çəkmiş olacaq. Və Murad bu işin öhdəsindən 10 günə gəlirsə, bu iş 40 idi. 10 günə gəlirsə, hər gün 4 kvadratın görmüş olacaq. Yəni 4-ün görmüş olacaq. İkisi birlikdə bu işi 1 günə hansı nə qədərini görəcəklər? 5-i görmüş olacaqlar. Yəni 5 kvadratlıq deyək ki, suvaq çəkəcəylər. 40 kvadratlıq divarıdır, suvaq çəkmək lazımdır. Hər gün 5 kvadratını suvaq çəksələr, neçə günə bitirmiş olacaqlar? 40-ı 5-ə bölərik, bərabərdir 8 günə bitirmiş o açıqlayır ki, doğru cavab da E variantında verilib. Növbəti sualımız 67. Yazır ki, iki borudan biri hovuzu 9 saatda doldurur, digəri isə 12 saatda boşaldır. İki boru birlikdə açılsa, hovuz neçə saatda dolacaq? Biri doldurur, digəri də boşaldır. Hovuzun tutmun eləyəcəyik ki, hər iki zamana bölünmüş olsun. 12 və 9-a ortaq bölünən olaraq götürsək, ən ki 36 olsun. 36 ton sudur. Bu 36 ton suyu 1-ci boru 9 saatda doldurursa, hər saatda 4 ton su vurmuş olacaq. 2-ci boru bu 36 ton suyu 12 saatda boşaldırsa, hər saatda 3 ton su boşaltmış olacaq. 4 ton dolacaq. Bundan 3-ü boşalmış olacaq. Nə qalmış olacaq? 1 tonu qalmış olacaq. Və 36 ton suyu neçə saatda dolduracaqlar? Yəni neçə saatda dolacaq? 36-nı 1-ə bölərik bərabərdir 36 saata doğulmuş olacaq ki, doğru cavabdır D variant. Növbəti sual işmə 68. Yazır ki, Vəli tək başına işi 12 günə. Tural Tural ilə birlikdə isə bu işi 4 günə yerinə yetirirlər. Tural tək başına bu işi neçə günə yerinə yetirər? Vəli və Tural bu işi görürlər. İşin miqdarı məlum deyil. İşin miqdarını elə götürək ki, 12 4-ə bölünsün. Eyni ədədi götürürəm. Yəni 12-ni də götürə bilərik. 12 götürmək, müəllim. Mən istəyirəm ki, 36 götürək və yaxud da 24 götürək. Olar. 36 götürək, daha rahat olar. 36. 36-nı əgər ki, Vəli tək başına 36 məsələn detaldsa, bunu 12 günə hazırlayırsa, hər gün neçə detal hazırlamış olacaqlar? Neçə detal hazırlayacaq? 3 detal hazırlanmış olacaq. Bu oldu, bəli. Qabağına yazmayım ki, e, yəni 1, 2 bəlidir. Tamam, digəri turalsa 36 detalı 4 günə hazırlayır. 4-ə bölürük. Hər gün neçə detal hazırlayır? Hər gün 9 detal hazırlanmış olacaq. İkisi birlikdə deyir ki, tural tək başına bu işi neçə yox, bağışla. İkisi birlikdə 4 günə hazırlayırlar mən bir şey qəssə tural ilə birlikdə isə bu işə. Deməli birlikdə bu oldu Vəli tək başına, bu da birlikdə. Birlikdə 9dur. Bizən soçu tural tək başına. Tural Vəli ilə bir yerdə hər gün 9 detal hazırlayırlar. Bu 9 detaldan üçünün Vəli hazırlayır, birik. Nəsəsini Tural hazırlayır. 9-dan çıxarıq 3-ü, bərabərde 6-sını Vəli hazırlayır, e, Tural hazırlayır. O zaman 36 detalı Hər gün 6 detal hazırlamaqla neçə günə hazırlayacaqlar? 6 günə hazırlayacaq Tural. Doğru cavabdır C variantı. 69. Yazır ki, birinci nasos boş hovuzu 7 saatda, digər nasos həmin hovuzu 5 saatda doldurursa, bu iki nasos birlikdə hovuzu neçə dəqiqəyə doldurur? Dəqiqədən soruşur. Tamam. 7-yə və 5-ə bölünən ədəd olsun. Hər biri e, 7 və 5-ə bölünürsə, Normal olaraq 35 götürə bilərik. Yəni ki, hovuzumuz 35 ton su. 1-ci boru əlbəttə ki, 7 saata doldurursa, hər saatda 5 ton su vurmuş olar. 2-ci boru 35 ton suyu əgər ki, 5 saata doldurursa, hər saatda nə qədər vurmuş olar? 7 ton vurmuş olar. Əla. Hər saatda 7 ton su vurmuş olacaqlar. İkisi birlikdə deyir ki, neçə dəqiqə? Bu bu iki nasos birlikdə hovuzu neçə dəqiqə dolduracaqlar? İkisi birlikdə 1 bir saatda, yəni 60 dəqiqədə nə qədər su vururlar? 5 + 12 = 5 + 7 = 12 ton su vurmuş olacaqlar 60 dəqiqəyə. 12 ton su vururlar. Yəni 12 ton suyu 60 dəqiqəyə vururlar. Bəs 35 ton suyu neçə dəqiqə vurmuş olacaqlar? X dəqiqə vurmuş olacaqlar. Əlbəttə ə, iş 12 ton ə, sudur. Yəni bu 12 tonu əlbəttə ə, düz mütənasib kəmiyyətlər olduğuna görə 12 ilə 60-ı ixtisar apara bilərik. Burada 1 qalacaq, burada da 5 qalmış olacaq. Əla. 1 x-a vurar axı yeyəcək. X = 35-i də 5-ə vursaq neçə dəqiqə eliyəcək? 3160. E, ya 150, o da 20 175. 175 dəqiqə doldurmuş olacaqlar ki, doğru cavab da A variantında verilib. Davam edirik. Yəni digərlərin hazır bölündüyünə görə tənasüb qurmağa ehtiyac olmadı. Burda yəni tam zaman saata bölünmür. Ona görə də dəqiqəyə çevirdik və dəqiqə ilə tapdıqda tənasıb qurup tapdı. Digərlərində tənasıb qurup tapa bilərik. Heç bir problemi yoxdur, heç bir çətinliyi yoxdur. Sadəcə digərlərində tənasıbə ehtiyac olmamığına görə tənasıb qurmuruq. 70-də nə yazır? Yazır ki, Sadiq bir işi 7 saatda yerinə yetirir. Sadiq Ceyhun ilə birlikdə işlədikdə eyni işi 1 saatda yerinə yetirdiklərinə görə Ceyhun tək başına bu işi neçə dəqiqə yerinə yetirəcək? 7-yə və 1-ə bölünən ədəd olsun. Bu olsun işin miqdarı 7 götürəyir. 7 olsun. Əgər Şadiq şey, bir işi 7 saatda yerinə yetirirsə, bir e, bir saatda nə qədər iş görmüş olacaq? 7-ni 7-yə bölürük. İşin 1, yəni 1 detal hazırdır. 7 detalda 7 saatda hazırlayırsa, bir saatda 1 detal hazırlayacaq. Bu oldu Şadiq. Daha sonra Ceyhunla birlikdə bu 7 detalı 1 saatda hazırlayırsa, 1-ə bölsək ikisi birlikdə 7 detal hazırlamış olacaq. Bu birlikdə oldu. Ceyhunla birlikdə. Deyək Ceyhun tək başına neçə dəqiqə hazır yazar? Əgər ki 7 detalı e, belə deyək 1 saatda 7 detal hazırlayırsa, bunun birini Sadiq hazırlayırsa, o zaman 7 - 1 6-sını da kim hazırlayacaq? Ceyhun hazırlamış olacaq. Ceyhun 1 saatda deməli 6 detal hazırlayır. 6 detallı 1 saat 60 dəqiqədir. 60 dəqiqə hazırlayır. Bəs 7 detallı neçə dəqiqə hazırlayacaq? X dəqiqə hazırlamış olacaq. 6 ilə 60-ı ixtisar aparmış olsaq 1 qalacaq. Burada da 10 qalmış olacaq. 1 x-a vurarıq x. 7-ni də 10-a vurarıq. Yəcə nəçə? 70 dəqiqə hazırlayacaq. Doğru cavab da E variantında verildi. Növbəti sınaqma 71 Yazır ki, biri digərin, digərinin 4 qatlı sürəti ilə axan 2 kran birlikdə boş hovuzu 8 saatda doldurur. Həmin hovuzu yavaş axan kran neçə saatda doldurur? Biri digərinin 4 qat. Məsələn, deyək ki, biri 1 saatda doldurursa, digəri 4 saatda doldurmuş olur. Yəni bunu nəzərdə tutaq ki, bu cürdür. Əgərşi biri 1 saatda, digəri də 4 4 saata doldurmuş olursa, və digincə birlikdə boş hovuzu 8 saata doldururlar. Və ya 1 saat deməyəcəm. Belə deyək, tam 1 birlik 1 saatdır. Yəni biri x saata doldurursa, digəri də 4x saata doldurmuş olacaq. Və ya bir başqa dəyişəndəsək ki, biri məsələn 1 saatda x ton su vurursa, digəri də 4x su vurmuş olacaq. Yəni tərs olaraq, sürəti çox olan çox vurar, az olan az vurar. Amma bunlar birlikdə, yəni 2 kran birlikdə 8 saatda doldururlar. Biz işin miqdarını elə götürməliyik ki, yəni elə bir xəyaliyədə götürmək ki, bu 8 saata bölündükdən sonra, yəni bunların ikisinin birlikdə gücünə bərabər olmuş olsun. Yəni ki, belə deyək də, biri x ton su vurur, digəri də 4x ton su vurur. O zaman biz işin miqdarını 40 götürməliyik ki, ikisi birlikdə 5x eləyəcək də. O zaman 40 götürək bu 40-ı əgər 8 saata doldurularsa, hər saatda 5 ton su vurmuş olurlar. 5 ton su vurularsa, biri bununla, yəni 5x biri 4 5x bərabərdir. Burda yazaq da. Siz üçün tam qaranlıq olmasın deyə 5x = 5dirsə, x = 1 olmuş olacaq ki, biri 1 saatda, yəni 1 ton su vurur, digər də 4 ton su vurmuş olacaq. Əla. Bundan sonra deyir ki, həmin hovuz yavaş axan kran, yəni həmin hovuzu yavaş axan kran neçə saatda doldurur? Yavaş axan kran 1 saatda 1 ton su vurmuş olur. 40 ton suyu neçə saatda vuracaq? 40-i 1-ə bölmüş olaraq 40 saatda doldurmuş olacaq ki, doğru cavab da E variantında verilmişdir. Davam edirik. Növbəti sələsmə 72. Yazır ki, Əli bir işin yarısını 4 günə. Səməd isə işi 8 günə bitirir. İkisi birlikdə işləyəndə işi nə qədə günə bitirərlər? Əgər işin yarısını 4 günə Əli görürsə, tamamı 2 qat olacaq. 8 günə görmüş olacaq. Deməli Səməd də bu işi 8 günə görür. Əli də 8 günə görmüş oluq. Gücləri eynidir. O zaman işin miqdarını əgər 8 götürmüş olsaq Hər biri 1 bir saata nə qədər vurmuş olacaqlar? 1 e, bu işi elədik ki, 8 detaldsa, hərisi 1 detal hazırlayacaqlar. İkisi nə qədər hazırlayacaq? 1 * 2 = 2 detal hazırlayacaqlar. Hərəsi 1 detal hazırlayırsa, sanki 1 saata 8 detal neçə saat hazırlayır? 8-i bölərik 2-yə = 4 detal hazırlamış olacaqlar. Əlbəttə, bir çoxunuz müəllim niyə belə elədi? 8 isə 8-i səhqiz 2-yə bölür, yarı-yarı. Yarısı bu hazırlayırıq, yarısı. Yəni əlbəttə eyni cavabdır, eyni e, nəticədir. Amma daha öncə necə həll eləyirdiksə, iş miqdarını xəyalə də götürürsə, indi xəyali ədəd götürüb həll elədim ki, əlbəttə siz istəsəniz, bilirsiniz ki, əgər ikisi 8 e, günə yerin yetirirsə, hərəsi 8 günə yerin yetirirsə, ikisi birlikdə olsa nə olacaq? İşçi qüvvəsi 2 dəfə artdı, zaman 2 dəfə azalacaq neçə günə bitirəcəklər? 4 günə bitirmiş olacaqlar. Bunu da başqa bir üsulla deyə bilərdik. 73-də nə yazır? Yazır ki, bir boru boş hovuzun yarısını 5 saat ərzində doldurur. İkinci boru hovuzu 15 saatda boşaldır. İkisi birlikdə açılsa, hovuz neçə saatda dolacaq? Əgər yarısını 5 saatda doldurursa, tamamını 5 vurulsun 2, 10 saatda dolduracaq. O zaman hovuzun tutumun 10-a və 15-ə bölünən ədəd tapmalıdır. Çünki biri 15 saatda boşaldır, digəri də 10 saatda doldurur. 30 götürəcəyəm. Götürək, olsun 30. 30dusa, əgər 10 saatda doldurursa, hər saatda nə qədər su vurur? 3 ton su vurmuş olacaq. Əgər 30 ton suyu 15 saatda boşaldırsa, hər saatda nə qədər su boşaltmış olur? 2 ton su boşaldır. 3 ton su dolur. Bunların ikisi boşalır. Hovuzda qalacaq 1 ton su. 30 ton su tutdur. Neçə saatda dolmuş olacaq? 1-ə bölərik 30 saatda dolacaq ki, doğru cavab da B variantında verilib. Növbəti sınaqma 74. Yazır ki, usta bir divarı 6 günə boyayır. Onun şagirdi bu işin yarısını 7 günə yetirir, yerinə yetirir. Onlar bir işə divarı neçə günə boyayırlar. Divarın sahəsini bilmirik nə qədərdir. Ona görə də divarın sahəsini elə götürək ki, 6-ya və 7-yə bölünə də olsun. Bəlim, 42-də 6 və 7-nin ən kiçik ortaq bölənini 42-dir. 42 e, kvadratlıq divardır. Əgər usta bir divarı, bu divarı 6 günə boyuyursa, hər gün nə qədərin boy boyamış olur? 7 kvadrat onun şagirdlik bu 42 kvadratlıq divarı 7 günə boyuyursa hər gün nə qədər boyuyur? 6-sını boyuyur. ikisi bir yerdə işləyəcəklər. onlar birlikdə divarı neçə günə? ikisi birlikdə nə qədər? 6 + 7 = 13 kvadratın boyayacaqlar. 42 kvadratlıq divardı. bunu əgərşi 13 hər gün 13 kvadratın boyuyarsa neçə günə boyayacaqlar? 42-ni 13-ə bölərək bərabərdir 4-ü 3.70 oldu. Başla. Eee 13 bölünür, bölünmür? Bölünmədiyinə görə də nəyidir iş? 42 bərabərdir 42 bölünsün 13 olacaq ki, burdan da yazsaq 13-ə bölünmür, onsa 13 42 bölünsün 13 olmuş olur. Başla. Işte, yarısını deyir. Bunu qaçırmışam. Üzrü sayın. Yarısını eee Əlbəttə 6 günə boyuyur. Yarısını 7 günə, tamamını neçə günə olacaq? Əlbəttə ki, tamamını 14 günədir. Fərq eləmir. Yenə də 6 və 14 üçün ortaq bölən 42 götürə bilərik. Burada sadəcə 7-yə yox 14-ə bölmüş olarıq ki 14-ə bölərik və bu bərabərdir. Nə şey eləmiş olacaq? 370 olacaq. Əla. Biraz diqqətli olaq. Çünki yarısındır. Bunu nədənsə qaşırdım. Deməli, 3 günə digəri də 7 günə boyuyur. İkisi birlikdə 3 günə də hər, bağışlayın, 7 günədir. Usta bu işin 1 günə 7 kvadratını boyuyur. Şagird də 3 kvadratını boyalmış olur ki, İkisi birlikdə 10 kvadratı boyayacaqlar. Əla. Bu 42 yenə də 10-a bölünmür. Kəsr şəklində yazmış olsaq, hər biri 2-yə ixtisar gedir, gedir, bəli. Burada 5 qalacaq, burada da 21 qalmış olacaq. 21 bölünsün 5 cavabı da A variantında verilmişdir. 75-də nə yazır? Yazır ki, boş hovuzun yarısını birinci boru 7 saatda doldurarkən, ikinci boru Hovuzu 8 saata boşaldır. 2 boru birlikdə açılsa, hovuz neçə saata dolacaq? Biri 7 saata doldurur, digəri də 8 saata boşaldır. 7 və 8 üçün 56 götürə bilərik. 56 götürək. Çünki qarşılığı sadədir dilərdi. Bunların da ortaq bölünənidir, bunların hasilı olacaq. 56 ton sudur. Əgər ki 1-ci boru bunu 7 saata doldurursa, hər saatda neçə ton su doldurur? 8 ton su doldurur. Digəri 56 ton suyu 8 saatda boşaldırsa. Yəni hər e, saatda neçə ton su boşaldır? 7 ton boşaltmış olacaq. Əgər 8 ton su dolursa, bundan 7-si boşalırsa, nə qədər qalacaq? 1 ton qalmış olacaq. Deyir ki, e, onlar birlikdə açılsa, ikinci boru hovuzu 8 saatda boşaldır. Boş hovuzun yarısını. Yenə də yarısını sözün qaçırtmışam sözündən. Bir səs. Niyə bu yarısını qaçırdıram? amma ayıruram. Yenə də yaxşıdır. Yəni yarısını 7 saata boşaldırsa, tamamını neçə saata boşaltmış olacaq? Əgər doldurmuş olacaq, tamamını 7 saatın 2 qatı qədər. Yəni zaman yarısı 7dirsə, digər yarısı da 7 saat, cəmi 14 saatdır. 56-nı 14-ə bölsək 4 olacaq. Deməli 4 tonu dolacaq, 7 tonu boşalacaq. Əgər 4 ton dolursa, 7 ton boşaldırsa, yəni boşaldan daha güclü olduğuna görə Bu hovuz heç zaman dolmayacaq. Burada yazırıq ki, dolmaz. Dolmaz cavabı da D variantında verilib. Növbəti çalışma 76. Yazır ki, Vasif bir işi 4 günə, Cəlil isə bu işi Vasifdən 2 dəfə gec görür. İkisi birlikdə iş bu işi neçə günə görəcək? Vasif bu işi 4 günə görür, Cəlil isə bu işi Vasifdən 2 dəfə gec görür. 2 dəfə göz görürsə Deməli Vasif e, 4 günə görəndə Cəlil neçə günə görəcək? 4 vursun 2 = 8 günə görmüş olacaq. Əla. Bu işin miqdarını nə götürək? 4-ə və 8-ə bölünə bilər. 8-ə götürə bilərik, 16-da götürək. Mən 16 götürək, götürək 16 olsun. Əgər bu iş 16-dırsa, Cəlil 4 günə görürsə, hər gün nə qədər görür? 4-ün görür. 16-dırsa, əgər ki e, Vasif 8 günə görürsə, hər günə qədər görür, ikisini görür. Və ə, bundan sonra deyir ki, ikisi bir yerdə işləyəcəklər. İkisi birlikdə işləsələr nə qədər görmüş olacaqlar? 6. Bu işin 6-sını görəcəklər. İşin miqdarı 16-dır. 16-nı necə edirik? 6-ya bölmüş oluruq. Kəsr şəklində yazırıq. Tam bölünmür. O zaman deyirik ki, kəsr şəklində yazsaq cavablara baxırıq. Ə, olsa, olmasa fərq eləmir. 6 bərabərdə olmasa, bölüb, əlbəttə bölə də bilərik onluq kəsrdə ala bilərik. 16-nı 6-ya ixtisar olaraq aparsa hər birini. Neçə ixtisar edirlər? 2 ixtisar getmiş olurlar. 2-yə gəlsə burada 8 qalacaq, burada da 3 qalacaq. 8 bölünsün 3 cavabı varmı? Var, D variantı. Olmasaydı 16-nı nə edərdik? Bölərdik 6-ya. Eee, nəyə böləcəydik? 16-nı 6-ya bölərdik. O 16 6-ya Nisə də hə bölünür, 2 dəfə hə bölünür. 2 dəfə 6-nın 12. Nə qalacaq? 4 qalacaq. 4 bölünmür. Vəcü e, tam ayırıp 0 yazırıq. 46 nisə də bölünəcək 6 dəfə. 6 dəfə 6 yenə də, də altı, 40. Yəni burada artıq dövri onluq kəsrə gedib kəsəcək. Ona görə də bölünməyəcəkdir onsuz da, yəni onluq kəsrindən də alınmazdır. 7-yə baxırıq, 7 dənə yazırıq. Yazır: "Hikmət işin yarısını, elnü isə bütün işi 5 günə yerinə yerinə" görür. Yerini yetirir, yəni günə yerinə görür, yəni yerinə yetirir. İkisi birlikdə işte, bütün işi neçə günə görər? Yarısını 5 günə görür, Hikmət. Tamamını neçə günə görəcək? Buraları 2-yə bərabər də 10 günə. Artıq biz bir-birik 2 elni orada bu işi neçə günə görür? 5 günə görmüş olur. 5 və 10 üçün yəni 10 götürməyəcək, bir az 30 götürəcək bölünür də. Olsun 30 götürdük. Bu iş oldu 30. Hkimət əgər 10 günə görsə, ona görəlik hər gün bu işin 3-ünü görür. Elnur bu 30 işi 5 günə görsə, hər gün nə qədər görür? 6-sını görür. İkisi birlikdə nə qədər görəcəklər? 9-unu görmüş olacaqlar. Bu 30 iş 9-a bölünmür. Kəsr şəklində yazsaq, 30-nu 9-u ixtisar aparmış olsaq, hər biri 3-ə ixtisar gedir. 3 burada da 10 qalmış olacaq. 10 bölünsün 3 hesabında B variantında verilib. Yenidə sonuncu çalışma əlbəttə bu video zətfə davamı da gələcək. 78-də nə yazır? Yazır ki, 1 işi 2 fəhlə 12 günə qurtarır. 1-ci fəhlə bu işi tək başına 18 günə qurtarırsa, 2-ci fəhlə bu işi neçə günə qurtarar? 1-ci fəhlə 1-ci bir, fəhlə 12 günə qurtarır. 1-ci yox yox deş bir iş bir işi 2 fərlə. Birliqdə yani 12 günə qurtarırlar. Birinci fərlə bu işi tək başına 1800 günə qurtarır. 12 və 18-ə bölünə. 36 götürə bilərik. 36 olsun. 36dirsə, əgər 12 günə ikisi birlikdə işi görürlərsə, nə qədər görürlər gündə? 3 görmüş olacaqlar. 36 işi bunlardan birincisi 18 günə görsə, nə qədər görəcək? 2-sini görəcək. İndi bizdən birincini bildik. İkinci fərlə bu işi neçə günə görəcək? İkinci fərlə əgər ikisi bir yerdə 3 görürlərsək, yəni belə deyək də 3 detal hazırlayırsa, bundan ikisini birinci fəhlə hazırlayırsa, 3-dən 2-ni çıxdıq, yerdə 1 qalacaq ki, biri də ikinci fəhlə hazırlayır. 36 detalı hər gün 1 detal hazırlamağın neçə günə hazırlayacaqlar? 36 günə hazırlayacaqlar. Doğru cavab da D variantı. Bu qədər. Növbəti videozafta davamı gələcək. Hər ali çox sağ olun, təşəkkürlər.